Neftçala rayonunda içməli su problemi yaranıb. Bir qaz reporta istinadən xəbər verir ki, Kürün deltasında ilk dəfə olaraq Xəzər dənizinin suyu çaya qarışıb. Nəticədə Neftçala şəhəri də daxil olmaqla Sübh Qırmızı Şəfəq, 1-ci Mayak, 2-ci Mayak, Yenikənd, Bankə qəsəbəsi, Kürkənd, Şirvanlı, Uzunbabalı, Tatarməhlə kəndində içməli su problemi yaranıb. Vəziyyətin ciddiliyi nəzərə alınaraq Neftçala rayon icra hakimiyyətində operativ qərargah yaradılıb. Əhalinin içməli su ilə təmin etmək məqsədi ilə əraziyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin 10-a yaxın xüsusi təyinatlı su maşını cəlb edilib. Həmin maşınlar vasitəsilə şəhər, eləcə də sözü gedən kənd əhalisinə içməli su verilir. Kür çayının suyu dəniz suyuna qarışdığına görə əkin sahələrinin suvarılması dayandırılıb. Malqaranın suvarılmasında isə ciddi problemlər yaranıb. Hələlik Kürün aşağı axınında yaranmış vəziyyət nəzarətə götürülsə də gərginlik davam edir. Məlumata görə Mingəçevir su anbarından Kür çayına buraxılan suyun həcmi artırılması mövcud vəziyyət qısa müddətdə aradan qaldırılacaq.